Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Bir neçə özəl xəstəxana imtina eləsə də dövlət xəstəxanalarımızdan birində 5 əməliyyatı eyni gündə, eyni pasiyent üzərində etmək öhdəliyi götürülüb və nəticəsi də yaxşı ki, çox qənaət bəxşdi. Amma baxaq görək, hansı xəstəxanadır və hansı həkimdir ki, eyni gündə bir pasiyentdə 5 əməliyyat icra edib. Son dərəcə ağır vəziyyətdə akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasına yerləşdirilən pasientin eyni vaxtda 5 orqan üzərində cərrahi əməliyyat keçirilib. 5 saatdan artıq davam edən əməliyyat uğurla başa çatıb, bu barədə təbib məlumat yayıb. 1955-ci il təvəllüdlü şəxs əvvəllər bir neçə özəl xəstəxanaya müraciət edib, lakin bu üsulda əməliyyatın qeyri-mümkünlüyü bildirilib. Məlumat üçün qeyd edək ki, tibb müəssisəsinin 2-ci cərrahiyyə şöbəsinin müdürü Professor Sahib Hüseynov tərəfindən mədəaltı vəzin başının xərçəngi diaqnozu qoyulan xəstə üzərində distal gastrektomiya, duodenomiktomiya, polisistektomiya, pankreasın başının rezeksiyası, omentomiktomiya, D2 limfodeseksiya əməliyyatları icra olunub. Əməliyyatdan sonra pasientin vəziyyətində yaxşılaşma müşahidə edilib. Bir neçə gün zəruri tibbi xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. Evinizin yanında yaşıllıq ərazisi varsa, bu deməkdir ki, uşaqlarınızın sümükləri güclü olacaq. Bunu mən demirəm, araşdırmacı, alimlər deyir. Onlar yaşıllıq əraziyə daha yaxın yaşayan uşaqların sağlamlığında olan müsbət cəhətlərdən danışırlar. Baxaq. Evlərin yaxınlığında yaşıl sahələri olan uşaqların sümükləri daha güclüdür. Elm adamları 20-25% daha çox təbii ərazilərdə yaşayan uşaqların sümük gücünün yüksək olduğunu, bunun yarım illik təbii böyüməyə bərabər olduğunu aşkar ediblər. Tədqiqatçılar həmçinin bu uşaqların çox aşağı sümük sıxlığına malik olma riskinin təxminən 65% daha aşağı olduğunu müəyyən edib. Sümük gücü uşaqlarda və yeniyetmələrdə böyüyür, daha sonra 50 yaşa qədər toxumaların sərtliyi yüksəlir. Daha sonra isə getdikcə avazıyır. Tədqiqatçıların fikrincə uşaqlar üçün yaşıl sahələrin ölçüsünü və əl çatanlığını artırmaq yaşlı insanlarda sınıqların və osteoporozun qarşısını ala bilər. Doktor Hannes Lors və tədqiqatçıları Belçikanın Hasselt Universitetinin professoru Tim Warrett'ın araşdırmaları uşaqlıq dövründə sümük möhkəmliyinin onların gələcək həyatda daha uğurlu olmağına dəlalət etdiyini sübut edib. Tədqiqatçılar sümüyü möhkəm uşaqların yüksək IQ-ya və daha yaxşı əqli və emosional rifaha sahib olduğunu da sübut edib. Övladınızın cinsiyyətini öncədən bilmək nə qədər vacibdir və ümumiyyətlə bunun tibbi və yaxud da elmi əsası varmı? Birazdan həkim-ginekoloq bizə bunların hamısını izah edəcək. Üstəlik, dünyada D vitamini ilə bağlı qəbul edilmiş yeni bir standart var. Onun haqqında da sizə izahımız var. Müasir üsullar xanımlara hamiləlikdə cinsiyyət təyin edilməsi imkanı yaradır. Bəs bu nə qədər özünü doğruldur? Mövzu ilə bağlı Səhiyyə televiziyasının qonağı olan ginekoloq Aytən Abdullayeva fikir bildirib. Xanımlar çox suallar verirlər ki, doktor, uşağın cinsiyyətini təyin edirsinizmi? Bunun üçün hesablama aparırsınızmı? Lakin demək istəyirəm ki, əziz xanımlar, uşağın cinsiyyətini təyin etmək üçün hesablama üsullarının heç bir elmi əsası yoxdur. Bəs elmi əsası olan hər hansı bir üsullar varmı? Bəli, bu üsullar var. Belə ki, elmi əsası olan üsullar uşaqlıq yolunun düzgün təmiz saxlanması, turş möhütün qadınlarda aradan götürülməsi, eləcə də ovulyasiya vaxtı əlaqənin olması daha öncə deyil, sırf ovulyasiya vaxtı olmasıdır. Çünki kişi xromosomların daşıyan spermatozoidlər daha yüngül və daha hərəkətlidirlər, lakin qısa müddət ərzində məhv ola bilirlər, müqamətləri zəifdir. Ona görə də bunlara diqqət edilməsi oğlan övladının, oğlan cinsli övladının dünyaya gəlməsi üçün əsas faktorlardan biridir. D vitamini insan orqanizminə günəş şüaları və yaxud da onun sayəsində yetişən məhsulların köməyi ilə daxil olur. Aytən Abdullayeva D vitamininin qəbul edilməsi ilə bağlı yeni dünya standartlarından da bəhs edib. D vitamininin dozası haqqında həmişə tədqiqatlar aparılıb və D vitamininin dozası hiperdoz olar deyə bu da bir sıra əlamətlərlə müşahidə olunur. Ona görə də 600 təsir vahidi təyin olunub. Lakin D vitamininin artıq elmi tədqiqatların nəticəsinə əsasən, Amerika Birləşmiş Ştatlarında aparmış son tədqiqatların nəticəsinə əsasən, D vitamininin gündəlik dozunun 2000 təsir vahidinə qədər qaldırılması məsləhət görülür və buna artıq D vitamini dozu 2000 təsir vahidi olaraq qəbul olunur.
Vitaminlərin mütənasib qəbul edilməsi həmçinin hamilə qadınların orqanizm fəaliyyətini yaxşılaşdıran amildir, deyə ginekoloq fikrini tamamlayıb. Birazdan izləyəcəyiniz videoda xanımın maraqlı bir hekayəsi var. TikTok'da görüb ki, 30 dəqiqə ərzində dayanmadan günəşə baxmaq insanda qeyri-adi bir enerji yaradır və güya Misir dövlətinin iqtidarları onu daim icra eləyiblər ki, daha möhtəşəm və qüdrətli olsunlar. Nəticədə xanım gedib oturub 30 dəqiqə günəşə baxıb, əvəzində də görmə qabiliyyətini itirib. Hər gördüyünüzə inanmayın, hər oxuduğunuza da aldanmayın. Dayanmadan günəşə baxmaqla iki gözündə də fokuslanma qabiliyyətini itirdi. İsraildə yaşayan qadının həyatı TikTokda baxdığı bir video ilə alt-üst olub. 25 yaşlı Rachel adlı qadın sağlamlığınız üçün günəşə dayanmadan yarım saat baxın tövsiyəsinə əməl edərək görmə qabiliyyətini itirib. Rachel TikTok sosial media platformasında yarım saat birbaşa günəşə baxmaq bədəni enerji ilə yükləyir, sağlamlıq üçün əlavə faydalar verir, informasiyasını təbliğ edən videoya rast gəlib. Videoda qədim Misirlilərin günəşlə bağlı bu sirri bildikləri iddia olunur. Gənc qadın məsləhətə əməl edəndə onun görmə qabiliyyəti bulanmağa başlayıb. Görmə sahəsində qara ləkə görünsə də Rachel əvvəlcə bunun müvəqqəti olduğunu düşünərək həkimə getməyib. Bir həftədən sonra görmə qabiliyyəti pisləşdikcə Rachel oftalmoloqa gedir və orada gözlərinin torlu qişasında lezyonların əmələ gəldiyini və geri dönməz zədələrə səbəb olduğunu öyrənir. Həkimlər günəşə qorunmadan baxan və xəstəxanaya gecikən Rachel'ın hər iki gözündə fokuslanma qabiliyyətinin itirdiyini və hazırda qismən görə bildiyini açıqlayır. Tibb üzrə fəlsəfə doktoru Sveta xanım Rəfiyeva deyir ki, uşaqlarınızı piyada gəzməyinə şərait yaradın. Maşına az qalırsınız, düz liftin qarşısına kimi sürəsiniz ki, uşaq heç olmasa 2-3 addım atmasın. Övladlarımızın sağlamlığı üçün, ürəklərinin yaxşı döyünməsi üçün başqa nələri etməliyik maraqlıdırsa, o zaman sujetə baxın. Vitamini bazardan alın. Bu sözləri tibb üzrə fəlsəfə doktoru Sveta Rəfiyeva Səhiyyə xəbərlərinin xüsusi buraxılışında qonaq olarkən bildirib. Azərbaycan Pediatri Kardiologiya və Revmatologiya İctimai Birliyinin sədri eyni zamanda istənilən infeksion xəstəliklərin uşaqların ürəyində iz qoyduğunu bildirib. Digər tərəfdən uşaqlar bağçaya, məktəbə gedərkən uşaqların kəskin respirator virus infeksiyalarının ayaq üstə keçirməsinə imkan verməli deyilik. Yəni, uşaqlar tam sağalmalıdır. Həm ətrafdakı uşaqları qoruyuruq, həm uşağın özünü qoruyuruq. Və nəhayət, iki əsas faktor. Birinci, qidalanma faktorudur. Bugünkü gündə dünyanın problemidir. İkinci isə uşaqların fiziki aktivliyini biz mütləq və mütləq təmin eləməliyik. Kardioloq isə bildirib ki, bəzən valideynlər az qala avtomobili liftin qabağına qədər sürürlər ki, uşaqlar piyada gəzməsin. Bu isə doğru deyil. Uşaq gün ərzində ən az 2 saat piyada gəzməlidir, deyə kardioloq qeyd edib. Uşaqların fiziki aktivliyi bir mənalı təmin olunmalıdır. Əslində, komfort düşünürlər, amma uzun müddətli diskomfort yaradırlar. Bəli, bir mənalı uşaq fiziki aktivlikdən qalmaq onurğa sütununun problemlərinə gətirib çıxarır. Ona görə də o döş qəfəsində olan əyriliklər uşaqlar böyüyəndə olan işlərinə mane olur. Uşaqların uzun müddət oturub 2 saatdan artıq uşaqların televizor yaxud kompüter arxasında oturmasına icazə vermək lazım deyil. Görmə pisləşir. Misal üçün, bugünkü gündə varikoz genişlənmədən əziyyət çəkməyən adamları çox az görmək olar. Səbəb, çünki insanlar dünyaya gələndə, ibtidai cıma quruluşunda onlar 4 ayaq üstündə gəziblər. Amma indi isə bütün günü stulda oturmaq, ayaqlar aşağı və o da qan dövranını yenə pisləşdirir. Əgər qan dövranı pisləşirsə, bizim ürəyimizin də əsas vəzifəsi həmin qanı hərəkət elətdirməkdir. Əgər həmin qan gəlib ora çatmırsa, ürək nəyi hərəkət elətdirəcək və beləliklə qidalı maddələrə oksigenin bədəndə azlığı meydana gəlir. Oksigen azlığından ən çox əziyyət çəkən orqan isə məhz beyindir. Ona görə də demək olar ki, məktəbdə də bütün müəllimlər, uşaqlar şikayətlənir ki, uşaqlar sakit oturtmaq mümkün deyil. Ona görə ki, uşaqlar demək olar ki, havada olmurlar. Uşağın
əzələləri güclüdür, işləyir. Uşaq enerjisini harasa sərf eləməlidir. Ona görə də mütləq və mütləq, yəni qidalanma ilə yanaşı uşağın fiziki aktivliyi təmin olunmalıdır. Həkim uşağın sağlam həyat tərzini qorumaq üçün bol meyvə və tərəvəz istihlak etməyini məsləhət görüb. Eyni zamanda Sveta xanım Rəfiyeva övladlarımızı qazlı içkilərdən və duzlu yeməklərdən uzaq tutmağın vacibliyini vurğulayıb. Mən həkim olsam da dərmanların, hətta vitaminlərin də qəbulunun əleyhinəyəm və həmişə deyirəm ki, vitamini bazardan alın, deyə həkim fikrini tamamlayıb. Baş gicəllənməniz və qulağınızda elə bir maye var hissini yaşayırsınızsa, ciddi xəstəliyiniz ola bilər. Bunun üçün mütləq Lora, qulaq, burun, boğaz həkiminə müraciət edin. Əks təqdirdə eşitmənizi itirə bilərsiniz. Əgər baş gicəllənməniz və qulaqlarınızda maye var hissi yaşayırsınızsa, o zaman Meniere xəstəliyinə tutulma ehtimalınız var. Meniere xəstəliyi, yəni qulaqda yaranan və daxili qulaq boşluğunda maye miqdarının artması ilə müşahidə olunan bu xəstəlik ümumiyyətlə 30-60 yaş arasında müşahidə edilir. Qulaq, burun, boğaz cərrahı Profesör Doktor Tolga Kanduan Meniere xəstəliyinin baş gicəllənmə əlamətləri ilə müşahidə olunduğunu bildirir. Yuxu pozuntusu, xolesterol, hipertoniya və diabet kimi xəstəliklər Meniere xəstəliyinin riskini artıra bilər. Bu xəstəlikdən əziyyət çəkənlər stresdən uzaq bir həyat seçməli, kafein, duz və şokolad istehlakını azaltmalıdır. Bu xəstələrə oturaq olmayan daha aktiv və canlı gündəlik həyat tərzi tövsiyə olunur. Meniere xəstəliyi adətən epizodik baş gicəllənmə ilə müşahidə olunur ki, bu da dalğanın və progressiv sensorial eşitmə etkisi ilə nəticələnə bilər, deyə həkim bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.